Hər il olduğu kimi bu ildə paytaxtın bir neçə ərazisində yeni il yarmarkaları təşkil ediləcək. Artıq o yarmarkaların təşkil olunacağı tarix də bəllidir. Ətraflı əməkdaşımız Nicat Cəfər danışacaq. Artıq yeni ilin gəlişinə saylı günlər qalıb. Hər il olduğu kimi bu ildə bayram yarmarkaları təşkil olunacaq. Bəs görəsən, bu bayram yarmarkaları harada və hansı şərtlər əsasında fəaliyyət göstərəcək? Dekabrın 21-dən 31-də Kənd Təsərrüfatı Nazirliyi tabelindəki Aqrar Tədarük və Təchizat Açıq Sənədlər Cəmiyyəti tərəfindən Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı münasibəti ilə Kənddən Şəhərə Qış Yarmarkası təşkil olunacaq. Yarmarkanın Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda təşkili nəzərdə tutulur. Yarmarkada əvvəlcədən qeydiyyatdan keçmiş 100-dən artıq fermer kənd təsərrüfatı məhsullarını münasib qiymətlərlə satışa çıxaracaqlar. Lakin bu dəfəki yarmarkalar bundan əvvəlkilərdən təhlükəsizlik baxımından ciddi şəkildə fərqlənəcək. Təbii ki, ölkədə bilirsiniz ki, karantin rejimidir və yarmarkanın təşkili zamanı operativ qərargah tərəfindən qoyulan karantin rejimi tələblərinə tam əməl olunacaq. Ərazilərdə mütəmadi dezinfeksiya işləri həyata keçiriləcək. Tibbi profilaktik vəziyyətə, vətəndaşlar arasında sosial məsafənin saxlanılmasına xüsusi nəzarət ediləcək. Yarmarkanın təşkilində əsas məqsəd bayram ərəfəsində şəhər sakinlərini kənd məhsulları ilə ucuz və keyfiyyətli şəkildə təmin etməkdir. Nicat Cəfər, Faris Xəlizadə, Space.